Ötən gün mərhum sənətçinin Gəncədə keçirilən yas mərasiminə qatılan Fatimə ailə pis durumdadır. Atası xəstədir, oğlunun ölümündən xəbəri yoxdur. Bacısı reanimasiyadadır. Xanımı evdar qadındır, heç nədən başı çıxmır sözlərini söylüyor. Azərbaycanda həkim koronavirustan ölüb. Big Az Oxazı istinadən xəbər verir ki, ali dərəcəli neyrocərrah, neyronkoloq Əmrəddi Rəcəbov bir müddət əvvəl COVID-19 infeksiyasına yoluxub. Xəstəxanaya yerləşdirilən həkim aparılan müalicələrə baxmayaraq, ötən gün xəstəxanada vəfat edib. Bu barədə onun həmkarları, tibb işçiləri sosial şəbəkədə də paylaşım ediblər.